Hello guys, bugün sizlerle birlikte vocabulary hissesini eləyəcəyik. Səhifə 44. Read, listen and repeat. Give up, imtina eləmək. To stop trying to do something usually because it's too difficult. Bir şeyi eləməkdən vaz keçmək, yəni çətin olduğu üçün vaz keçmək mənasına gəlir. Work on something, burada STH verilən bir dəqiqə. Deməli, buradakı STH olan something deməkdir. Yəni buradakı başlıqdakı s və axırdan think sözündəki t-hını götürüblər. İndi götürməyək. STH qısaldılmış forma olaraq something belə yazılır. Yəni hardasa STH görsəniz, əslində çox da görməyəsiniz, amma bu kitabda görməyiniz olundu. Yəni tez-tez görə bilərsiniz. Work on something, bir şeyin üzərində işləmək. To spend time on something and make it better. Yəni bir şeyin üzərində çox belə vaxt keçirirsiniz və onu daha yaxşısını edirsiniz. Məsəl üçün essay yazıbsınız, müəlliminiz gəlir deyir ki, work on your essay. Yəni essayın üzərində daha çox işlə. Yəni work on your essay daha çox vaxt keçirirsən essayinlə və onu daha yaxşı edirsən. Look forward to doing something. Deməli, look forward bu bir birləşmədir. Look forward bir şeyi düşürək deməli, dörd gözləmək. Yəni həyecanlısınız, həm də çox istəyirsiniz ki, bir şey olsun da. Yəni necə deyim? To feel happy because something good is going to happen soon. Xoşbəxt istəyirsiniz. Deməli, bir şey sevinirsən, çünki xoşbəxtsən, çünki istədiyin çox yaxşı bir şey baş verəcək yaxınlıqda. Tamam, bunu da keçək. Make it. Aha. Deməli, make it sözümüz var. To be very successful. Yəni bir şeydə uğurlu olmaq deməkdir də. Yəni çox uğurlu olmaq belə. Put something off. Put something off. To decide to do something at a later time. Bir şeyi eləməyi çox gec yadına düşür. Bu put something off deməkdir. Yəni bu definition olduğu üçün tam bizim dildə tərcüməsini deyəmirəm. Bizim dildə elə bir şey yoxdur da. Çox gec yada düşür bir şey. Məsəl üçün mən çox adamın başına gələn bir şeydən nümunə göstərək. Məsəl üçün bir şey düzəltməlisən, essay yazmalısan, yadından çıxıb gecə saat 2-də yada düşür ki, mənim essayim vardı sabah yazmalı. İndi buna görə deyirsən, yəni put something off, put essay off. Yəni çox gec yada düşür də bir şey eləmək. Belə deyək, əslində məsəl üçün belə yazından çıxmaq kimi deyil. Sən essen var, deyirsən ki, bütün dərsləri oxuyum, sonra essen yazacağam. Oxuyursan, gecə saat 1-2 olur, deyirsən, ayda onu ən sona təxirə saldım, indi mən bunu necə yazacağam? İndi bu put, məsəl üçün mən essaylə deyirəm, put something-in yerinə, an essay off. Yəni yanından çıxmır da, yanından çıxmayıb da. Sadəcə sən onu təxirə salırsan, deyirsən ki, bunu sonra yazaram. Gecə saat 2-də yada düşür və later time olur. Aha. Find something out. Deməli, to get information about something or learn a fact or piece of information for the first time. Məsələn, he find out his parents hiding something. O valideynlərinin nəsə gizlətdiyini öyrənir. Yəni öyrənmək mənasına verir də. Buradakı s bu yazılan belə yazaq. Somebody deməkdir. Believe in somebody. To be sure that someone can do something very well. Deməli, believe in somebody bir adamın bu əminsən ki, bir adam bir işi çox yaxşı görə bilər, yəni ona inanırsan, belə deməkdir. Take up something. To begin to do something. Take up something, yəni bir şey eləməyə başlamaq. Məsəl üçün, I take up gym. Mən inməyə başladım. Belə. Deməli, burada put it off olacaq. Bunu silsəm belə şeydir. Then no, don't put it out. Put it off neydi? Put it off for tomorrow. You play well, but it is not enough to win the competition. You should also work on work on. Sonra sometimes I feel bored, so I want to take up a new activity, yəni başlamaq istəyir yeni aktiviteye. Try as hard as you can. Successful people never give up deyə bilərik.
You cannot calculate anything without a calculator. You need to. Burada da give up. Burada give up olacak yine. Çünkü you cannot calculate anything without a calculator. You need to give up calculating without calculators. Yani burada dediğine göre sen heç nəyi kalkulyatorla sen her şeyi kalkulyatorsuz hesaplaya bilməzsən. Sen kalkulyatorsuz hesaplamamaqdan imtina etməlisən. Yani biraz qəribə oldu. Yəni kalkulyatorla hesaplamalısan da, deyəcək kalkulyatorsuz hesaplamaqdan imtina etməlisən. Aha belə. I believe in listening. Yo. Burada indi fikir verdim sözün içində. Look forward. Forward olacaq. Çünki yəni mən səbirsizliklə bacımın konsertini gözləyirəm. İlham Zakiyev proved that everyone can. They just need to work hard. Make it. Everyone can make it. They just need to work hard and be happy with their success. İndi burada bizə boşluqları təkcə mən deyəcəm. Boşluqları. First, you need to find out what you're good at. It is good that you believe in yourself. So I just put off working on myself. Never give up. It's the key to success. I'm sure you can make it. Deməli, dördüncü speakingdir. Bu əminəm ki, siz sinifdə speakingə qulaq asıb eləyə biləcəksiniz. Keçək 5-ə. Complete the sentences with your own words. Deməli, cümlələri öz sözlərinizlə tamamlayacaqsınız. It is important to believe in your abilities because it gives confidence to achieve your goals. I want to learn a new language. I'm sure I can make it. I gave up to play this game because it was difficult. I never put off writing an essay. Talk to your partner. Speak about something about you. Always put off something. Tamam. İndi deməli indi siz partanızda oturan, yəni bir oturduğunuz dostunuzla bunu eləyəcəksiniz. İndi always put off doing. Məsəl üçün nəyə həmişə təxirə salarsınız? Məsəl üçün I always put off watching TV. Televizyona baxmağa həmişə təxirə salıram. Yəni ən sonda yatmazdan əvvəl baxıram, sonra yatıram. Yəni təxirə saldığımda bütün hər şeydən çıxdım, dərslərimi onun yerinə saldım. Sonrasında isə ən gec vaxtda, ola bildiyin ən gec vaxtda baxıb yatıram. Məsəl üçün belə deyə bilərsiniz. Okay, so in English, I always put off watching TV because when I watch TV when I go to sleep, so I do every exercise and my homeworks before watching TV. At the end of the day, I watch TV. Never give up doing. Okay, so we can say I never give up studying. Mən heç vaxt oxumaqdan, yəni təhsil almaqdan imtina etmərəm. Yəni əslində give up deyəndə bu adamı belə həvəsləndirən söz deyən never give up. If you give up, you will lose everything. Yəni sən nə vaxtsa bir şeyi imtina eləsən, sən itirəcəksən. That kind of. Want to find out. Tamam, indi bir şeyi necə deyək, əsas üzünü ortaya çıxartmaq, tapmaq istəyirsən bir şeyi. Məsəl üçün nə deyə bilərik? I want to find out how magicians do magics. Yəni sihirbazlar sihri necə edirlər? Mən bunu tapmaq istəyirəm. Bir şeylər haqqında. Should work on. Aha, indi bunun üzərində işləmək istədiyim, daha üstünə düşüb yaxşılaşdırmaq istədiyim bir şey haqqında deməliyəm. Tamam. I should work on my history or another subject. Like I should work on studying. Yəni öz təhsilim üzrə yenə də özümü gəlişdirməliyəm. Daha yaxşısına çatmalıyam. Ya da ki, təkcə bu təhsil almaq deməyək, yalnız tarixi deyək, tarixi də gəlişdirməliyəm deyə bilərik. I want to take up to learn Dutch. Yəni Almanca öyrənməyə başlamaq istəyirəm. Belə, amma heç düşünmürəm yəni. Elə belə dedim. Look forward to seeing
Okay. I look forward to saying maybe I'm the best student of this year. I don't know. Okay, guys. That's all for today. If you don't have questions, bye.